Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Mən Fərəc Vahişən. Bugün sizi kanalımda xoş gördük müəllimlər. Bugünləri sizinlə kurikulumla bağlı hər bir müdavimin, yəni müəllimlərin çətinlik çəkdiyi bölməni, fən kurikulumuna aid olan terminlərin təsvirini izah edəcəm. İzahlara keçməmişdən qabaq kanalıma abunə olmağı, bəyənməyi və rəy yazmağı unutmayın müəllimlər. Kanala abunə olun ki, hər bir yeni videodan xəbərdar olasınız. Həm də ki, biz sizlər üçün əziyyət çəkirik. Kanala abunə olub bəyənməyi unutmayın ki, biz də sizlər üçün videolar çəkə bilək. Başlayaq müəllimlər. Demək, ilk öncə gəlirik fən kurikulumuna. Fən kurikulumunda ümumi təlim nəticələri var. Baxın, müəllimlər, bilirik ki, ümumi təlim nəticəsi deyiriksə, sonda bir nəticə əldə edəcəyin. Və mənimsənməsi nəzərdə tutulan, əvvəlcədən müəyyənləşdirilmiş təlim nailiyyətlərinin bir konkret səviyyəsidir. Misal üçün, ümumi təlim nəticəsi biz əvvəlcədən nəyi mənimsəyəcəyinsə, nəyi öyrənəcəyinsə və sonda hansı təlim nailiyyətini yerinə yetirəcəyinsə, demək, ümumi təlim nəticəsində biz bunu bilirik. Ümumi təlim nəticələri, yəni, belə deyək də, ümumi təhsil nə gedirdi? Təhsil səviyyələri. Yəni, hansı ki, bu ibtidai var idi, ümumi orta var idi, tam orta təhsilin sonunda hansı təlim nəticələri, bilik bacarıqları əldə edəcəyinsə, bütün fənlərdən hansı bilik bacarığı əldə edəcəyinsə, bunu göstərirdi. Demək, ümumi təlim nəticəsi deyəndə, yəni sonda bir nəticə əldə edəcəyik, nəticəni əldə etmək üçün əvvəlcədən müəyyənləşdirmək lazımdır nəyi? Mənimsənməsi nəzərdə tutulmuş həmən o bilik bacarıq materialları əvvəlcədən müəyyənləşdiririk və təlim nailiyyətlərini, sonda əldə etdiyimiz təlim nailiyyətlərinin bir hissəsidir, bir səviyyəsidir. Və ümumi təlim nəticələrinin həyata keçirilməsi üçün burada 3 belə deyək də etap qeyd olunub ki, yəni izah olunub ki, bunlar nədir? Baxın müəllimlər, ümumi təlim səviyyələri deyirik də səviyyə. Bayaqlarım dedim ki, ibtidaidir. Düzdür, məktəbə qədər hazırlıqda biz hazırlıq olur. İbtidaidir, ümumi ortada, tam orta. Ümumi təhsilin səviyyəsi üzrə təlim nəticələri əldə olunur ki, yəni şagirdlər hansı bilik və bacarıqları əldə edəcək, sonra məzmun xətlərinə uyğun təlim nəticələri, yəni hər fən məzmun xətti üzrə təlim nəticələri, məzmun xətti haqqında ətraflı danışacağıq, hər bir fənin məzmun xətti olur və hər fən üzrə sinifin sonu üçün təlim nəticələri, yəni alt standartın standartda olan bilik və bacarıqlar qeyd olunur. Demək, müəllimlər, ümumi təlim nəticəsi nə oldu? Yəni, bizim məktəbdə keçirdiyimiz ümumi təhsildəki ümumi təlim nəticələri, yəni sonda nə əldə edəcəyik? Əvvəlcədən mənimsəməsi nəzərdə tutulmuş, müəyyənləşdirilmiş təlim nailiyyətlərinin, yəni sondakı təlim nailiyyətlərinin konkret bir səviyyəsidir. Yaxşı, bəs müəllimlər, biz bayaqdan sizinlə deyirik ki, məzmun xətti, məzmun xətti. Bəs məzmun xətti nədir? Müəllimlər, məzmun xəttini qısa formada çox sadə bir dildə deyəcəm və yadınızda saxlayın. Yəni, biz burada əzbərləməyəcəyiniz. Birinci sizə tərifi oxuyacam və sonra tərifin açıqlamasını deyəcəm. Baxın, fən üzrə ümumi təlim nəticələrinin reallaşmasını təmin etmək üçün müəyyən olmuş məzmunun zəruri hissəsidir. Nə başa düşdük? Heç nə əzbərlədik? Xeyr. Niyə ki? Gəlin, baxaq. Deyir ki, fən üzrə, mən bayaq dedim, axı, hər bir fənin məzmun xətti var. Məzmun xətti hər fən üçün bir cürdür. Hər fən üzrə də ümumi təlim nəticələri reallaşdırırıq. Mən, məsəl üçün, dərs keçirəmsə, nə üçün keçirəm? Təlim nəticələri əldə etilməsi üçün, şagird təlim nəticəsi əldə etsin. Demək, fən üzrə, biologiya olsun, texnologiya olsun, azil ədəbiyyat olsun, tarix olsun, fən üzrə, hər hansı bir fən üzrə ümumi təlim nəticələrini, yəni sondakı nəticələri reallaşdırılması üçün müəyyən olunmuş məzmunun zəruri hissəsidir. Və məzmun xəttini bir ana kimi yadınızda saxlayın. Ana xəttidir. Yəni, fənin ana xəttidir. Misal üçün, mənim məzmun xətlərim var. Hər bir fənin məzmun xətləri var. Misal üçün, Azərbaycan dilinin məzmun xətləri. 4 məzmun xətti var. Dinləyib anlama və danışma, oxu, yazı və dil qaydaları. Yəni, Azərbaycan dili bu 4 məzmun üzrə öyrədir. 4 məzmunu öyrədir. Azərbaycan dili nəyə öyrətdi? Həmən bu 4 məzmunu. Məsəl üçün, mənim məzmun xətlərim var. Mənim məzmun xətlərim hansılardır? Emal texnologiyaları, məişət mədəniyyəti, texniki elementlər və qrafika. Yəni, mənim sinif kitablarımın hansı onlardan izah edir? Bu nə oldu, müəllimlər? Bu, məzmun xəttidir. Və müəllimlər, məzmun xətti ana xəttdir, leitmotivdir və dəyişməzdir. Amma
bir fən üzrə dəyişməzdir. Fənlər üzrə dəyişəndir. Məsəl üçün ana dilin az dil ədəbiyyatda bir başqa cürdür, riyaziyyatda bir başqa cürdür məzmun xətti, biologiyada bir başqa cürdür, texnologiyada bir başqa cürdür və s. Və məzmun xətti burada boş bir yerə buraxmışam ki, sizə izah eləyə bilim. Məzmun xətti bir hərflə qeyd olunur. Baxın, məndə əgər 4 məzmun xətti varsa, demək məndə 4 rəqəminə qədər qeyd oluna bilər. 4 rəqəminə. Misal üçün, dövlət tərəfindən mənə standart verilib. 4, 2, 1, düzdürmü? Bu, alt standartdır. İndi onlar haqqında ətraflı danışacağım. Burada mən məzmunu dövlət tərəfindən standart verilib və mən bu məzmunu reallaşdırıram. Burada 4 rəqəmi, baxın. Buradakı, bir saniye, buradakı 4 rəqəm məzmun xəttini qeyd edir. Hansı ki, biz deyirdik ki, nə idi məzmun xətti? Fən üzrə ümumi təlim nəticələrin reallaşdırılması üçün istifadə olunur. Demək, buradakı 4-2-1-in 4-ü, yəni bir rəqəm varsa, bu nəyi göstərir? Məzmun xəttini göstərir. Əgər mən 4-2-1-də, baxın, diqqətli olun, 4-2-1-də mən 4-ü yazdım, bu məzmun xəttidirsə, 4-2 əsas standart olacaq, əsas. Bu əsas standartdır, 4-2 əsas standartdır. Əgər mən 4-2-1-i yazıramsa, 4-2-1, bu da adlandırılacaq alt standart, alt standart, 4-2-1. Bu isə alt standart adlandırılır. Demək, müəllimlər, 4 yazmışam, 1 rəqəm varsa bu məzmun xətti, 2 rəqəm varsa əsas xətti, əsas standartı, 3 xətti varsa alt standartı göstərir. İndi bunlar haqqında geniş danışacağım, siz biləcəksiniz ki, niyə onlar elədir. Gəlin, baxaq, müəllimlər. Demək, məzmun xətti fən üzrə ümumi təlim nəticələrinin reallaşmasını təmin etmək üçün müəyyən olunmuş məzmunun zərər hissəsidir, yəni fən üzrə. Hansı təlim nəticəsini əldə edəcəksə, onun müəyyən olunması üçün məzmunun zərur hissəsidir. Ana xəttidir və leitmotivdir. Yaxşı, belə deyək də, biz yəni, müəllimlər fəaliyyətləri məzmun xətti üzrə qurmalıyıq ki, sondakı aldığımız nəticələr də, belə deyək də, məzmun xəttlər üzrə təlim nəticələri və siniflər üzrə təlim nəticələri reallaşdırıla bilsin. Və məzmun xətti üzrə demək biz dərsimizi, yəni məzmun xətti bizim nəyimizi, fənimizi izah edir. Məzmun xətti nə oldu? Biz nə keçəcəyik? Məzmun xətti artıq biz məzmun xəttimizi bilməliyik ki, məzmun xəttimizə məsəl üçün emal texnologiyası. Məndə emal texnologiyası var. 5-ci sinifdə oduncağın da var, metalın da var, parçanın da var, qidanın da var və s. Yəni emal texnologiyası ümumi dərsi izah edir. Yəni məzmun xətti bizim ümumi bir dərsimizi izah edir. Yaxşı, məzmun standartı nədir? Məzmun standartı şagirdlərin bilik bacarıq səviyyəsində qoyulmuş dövlət tələbidir. Diqqətli olun. Deyir ki, belə deyək də, qiymətləndirmə standartı nədir? Nailiyyət səviyyəsində qoyulmuş dövlət tərəfindən təhsil alanların. Amma burada şagirdlərin bilik bacarıq səviyyəsində qoyulmuş dövlət tərəfidir. Və məzmun standartı həm alt standart olaraq, həm də əsas standart olaraq iki funksiyanı yerinə yetirir, iki yerə bölünür. Baxın, məzmun standartı sinif və fənlər üzrə summativ qiymətləndirmənin aparılmasını təmin edir. Və biz summativi suallarını, tapşırıqlarını edərkən elə etməliyik ki, sondakı məzmun standartlarında tələb olan bilik bacarıqlar reallaşdırıla bilsin. Yəni ki, onu reallaşdıra bilək də, yəni reallaşdırmasaq biz nəyi yerinə yetirmiş olaraq? Misal üçün, mən uşaqdakı bir bacarığı, bilik bacarığı formalaşdırmaq istəyirəm, amma verdiyim belə deyək də, tapşırıq heç onu formalaşdırmadı. Heç bir nəticə əldə etmədim. Demək, nə oldu? Uyğunsuzluq oldu. Demək, məzmun standartı nə oldu? Şagirdin bilik bacarıq səviyyəsində qoyulmuş dövlət tələbidir. İki yerə bölündə alt standart və əsas standart. Gəldik əsas məsələyə. Biz demişdik ki, bu aranı buraxmışam ki, sizə izah etmək üçün. Biz dedik əsas standart var, alt standart var. Baxın, biz dedik ki, 4 rəqəmi məzmun xətti oldu. 4-2 oldu əsas standart, 4-2-1 isə oldu alt standart. Aha, indi gəldi bu əsas standart izahına.
Demək biz məzmun xəttini verdik ki, fən üzrə müəyyən olunmuş təlim nəticələrinin demək reallaşdırılması üçün nə idi? Məzmunun zəruri hissəsidir. Bəs alt standart, əsas standart və alt standart nədir? Baxın. Əsas standart yenə də fən üzrə söhbət fəndən gedir. Texnologiya, biologiya, azil ədəbiyyat, təsvir incəsənət, fiziki tərbiyə fərq yoxdur. Deyir ki, fən üzrə müəyyən olunmuş təlim nəticələrinin məzmun xətləri üzrə ümumi şəkildə ifadə edir. Niyə məzmun xətti üzrə müəllimlər? Niyə? Səbəb nədir? Niyə məzmun xətti üzrə deyir? Baxaq. Axı biz dedik ki, 4 nə idi məzmun? Bu 4 2 də əsas standartdırsa, bu 2 nəyi izah edəcək? 4-ü izah edəcək. Başa düşdünüz müəllimlər? Yəni 4 2 əsas standartdır. Məsəl üçün Aygil oxuyur 9-cu sinifdə. Aygil bu il keçdi 9-cu sinifə. Bir saniyə. Aygil keçdi 9-cu sinifə. Aygil kimyadan bir dərs keçdi. Həmən dərs hansı siniflə əlaqəli olar sizcə? 8-ci siniflə. Çünki sinif və sinif bir-birini tamamlaya-tamamlaya gedir. Başa düşdünüz? Mən bu günləri 5-ci sinifdə, demək, metal mövzusunu keçirəm. Şagird 6-cı sinifdə isə gəlib həmən metalın yələnməsini keçəcək. Bu nə oldu? Bu 5-ci sinifi 6-cı 5-ci sinifdə öyrəndiyimiz müəyyən məlumatı 6-cı sinifdə ümumi şəkildə 5-ci sinifdən əvəz etdik. Yəni bir yerdə öyrəndik. Yəni bu 6-cı sinifdəki məlumat birdən-birə bizə gəlmədi ha. Yəni ki, bu 5-ci sinifdə aldığımız məlumatı girişləndirib 6-ya keçdik. Aha, əla, super. İndi nə dedik biz? Dedik ki, 4 məzmun xətti, düzdürmü? Bəs 4, 2, 1 də olmuşdu nə? 2 olmuşdu nə? Əsas. Aha, demək burada əsas standart fən üzrə müəyyən olunmuş nəyi? Məzmun xəttini ifadə edəcək. Çünki 4-2-dən qabaq nə gələcək? Məzmun xətti. O məzmun xəttini ifadə edir ki, məzmun xəttində nəyi keçəcək, nə var, ondan sonra davam eləsin. Başa düşdünüz müəllimlər? Elə bil ki, mən 6-dan sonra 7-yə keçirəm, 7-6-nı izah edir, 8-7-ni izah edir, 9-8-i izah edir. Burada da eyni ilə. Demək, əsas standart nə oldu? Bir növ, gələk bir də tərifə müəllimlər, baxaq, əsas standart deyir ki, məzmun xətləri üzrə ümumi şəkildə ifadə edir. Bəli, 4 məzmun xətti idi, 4-2 oldu əsas standart. 2-dən qabaq 4 gəldiyinə görə, məzmun xətti gəldiyinə görə, biz məzmun xəttindəki, həmən o məzmun xəttini ümumi şəkildə ifadə etdik. Uşaq 1-ci sinifdən 2-ci sinifə keçir. 1-ci sinifdə bir asan mövzu keçir, 2-ci sinifdə çətini keçir. Birdən-birə mən uşağa çətini verə bilərəmmi? Xeyr, 1-ci aşağıdan başlamalıyım. Eyni ilə də burada 4 məzmun xətti, 4-2 isə əsas standart. Və əsas standart demək, məzmun xətləri üzrə fəaliyyətin istiqamətini müəyyənləşdirir və əsasən dəyişməzdir, amma dəyişə bilər. Misal üçün, mən şagirdə oduncaq üzərində yonulmanı keçmişəm və şagirdə o oduncaq üzrə bacarıq formalaşıb. Mən şagirdə həmən bacarığı keçə bilmərəm təzdən. Artıq şagirdə o bacarıq çoxaldığına görə mürəkkəb bacarıqlar verməliyəm. Daha asant yox, mürəkkəb bacarıqlar verməliyəm və ona görə də nə etmək lazımdır? Həmən bacarıqları demək uşağa vermək lazımdır. Yəni mürəkkəb bacarıq vermək lazımdır. Demək əsas standart nə oldu? 4 2, yəni 2 xəttlə 2 rəqəmlə qeyd olunan. Və yaxud da ki 2 1 də ola bilər və yaxud da 3 1 də ola bilər dövlət tərəfindən verilən. Mən misal çəkdim. Məzmun xətti nə oldu? Məzmun xətti fən üzrə demək ümumi təlim nəticələrini nəyinirdi? Reallaşdırılması üçün məzmunun zəruri hissəsi idi. Və bir rəqəmdən qeyd olunurdu. Məzmun xətti eyni fən daxilində dəyişmir. Yəni ki, dəyişməzdir. Amma bəzən dəyişə bilər, başqa bir ixtisas üzrə, fən üzrə dəyişə bilər. Əsas standart nə oldu? Fən üzrə müəyyən olunmuş təlim nəticələri məzmun xətləri üzrə. Çünki əsas standart 2-1-dirsə, bunun qabağındakı 2 nədir? Həmən o alt üzr istəyirəm məzmun xəttidir. Məzmun xəttini ifadə etməlidir. Yaxşı, alt standart nədir? Alt standart gəlin baxaq. Alt standart 4 2 1. Baxın, bu məzmun, bu əsas,
Bu da alt standart. Bu nə ifadə eləyəcək? Bu nəyi açıqlayacaq? Əlbəttə ki, əsas standartdır. Çünki elə bir bax, bu 5-ci sinifdir, bu 6-cı sinifdir, bu 7-ci sinifdir. 5-ci sinif 6-nı ifadə eləyir. 7-ci sinifdə 6-cı sinifi açıqlayır. Aha. İndi tərifə keçək müəllimlər. Tərifə keçək görə tərifdə nə deyir? 4 2 1. Aha, alt standartda deyir ki, tərif olaraq. Baxın, diqqətli olun müəllimlər. Tərifə diqqətdən qulaq asın. Deyir ki, alt standart ümumiyyətlə nə deməkdir? Alt standart təlimin məqsədlərini dəqiq formada, gəlin burada yazılı formada üstündə işarə eləyə göstərim. Alt standart deyir ki, təlimin məqsədlərinin dəqiq müəyyən olunması üçün zəmin yaradır. Baxın, təhsil yox, təlim. Təlim sözü olmalıdır. Təhsil yanlışdır, bu söz yanlışdır. Təlim məqsədlərinin dəqiq müəyyən olunması üçün zəmin yaradır. Bəs bu nə deməkdir müəllimlər? Gəlin baxaq. Alt standart deyir, əsas standart üzrə fəaliyyəti açıqlayır və məzmunu reallaşmasını əsas rol oynayır. Əlbəttə ki, düz deyir. Niyə? Çünki mən bayaqlarımı dedim ki, sizə biz 4, 2, 1 keçdik. Düzdür mü? Bu nə oldu? Alt standart. 3 rəqəm alt standart. 1 əlavə eləmişəm alt standart. Alt standartdan qabaq nə gəldi? Əsas standart. O nəyə açıqlayacaq? Əsas standartdır. Başa düşdünüz müəllimlər? Baxın, 4 məzmun idi. Məzmundan sonra əsas standart. Əsas standart gəldi, məzmun standartını belə deyək, izah etdi. 6-cı sinif 5-ci sinif izah etdi. 7-ci sinifdə 6-cı sinif izah etdi. Yəni sondakı 1 tamamlananda əsas standartdan sonra olur alt standartı. Alt standart 4, 2, 1 və jurnalda bu şəkildə 3, yəni üçlü formada yazılır. Standart 3 rəqəmdən olur. 4, 2, 1. Alt standart buradakı əsas standartı nəyiniyir? Açıqlayır. Və bu bəyəxlam dedik ki, alt standart, əsas standart üzrə fəaliyyəti açıqlayır. Bəli, fəaliyyəti açıqladı. Bəs yaxşı, müəllimlər, açıqladı, okey. Bəs biz dedik, dərsin məqsədi alt standart üzrə müəyyən olur, bəli. Bəs alt standartının özünü məqsəd kimi işlətmək olarmı? Xeyr, məqsədi alt standartdan çıxartdıq. Amma alt standartı olduğu kimi istifadə edə bilmərik. Misal üçün, alt standartda deyir ki, misal üçün, məqsəd, belə deyək də, alt standartın özündə deyir ki, şagird Said və Samitləri tanıyır. Hə, biz tanıyır deyirik, sinifdə oturduq. Şagird oturdu, mən də oturdum. Tanıyır və burada bir fəaliyyət olmalıdır. Məqsəd kimi qalmamalıdır. Alt standartı şagirdlərə, belə deyim də, öyrətməliyik, mənimsətməliyik. Bu şəkildə yadınızda saxlayın və belə deyək də, addım-addım reallaşdırılmalıdır. Demək, alt standartın ilk funksiyası nə oldu? Dəqiq müəyyən olması üçün zəmin yaratdı. Yaxşı, gəlin digər məsələyə müəllimlər. Deyir ki, təlim strategiyalarının düzgün seçilməsi üçün mühüm rol oynayır. Düzgün seçilməsi deyəndə, bəli, düzgün seçilməsinə mühüm rol oynayır, düzdür müəllimlər. Niyə? Strategiya istiqamət deməkdir. Bir müəllim olaraq mən iş üsulumu, iş formamı düzgün qura bilirəmsə, strategiyamı düzgün seçə bilirəmsə, bu alt standartdan çıxarılır. Yəni, məqsəd alt standartdan çıxarılır, iş formaları, iş üsulları, hər biri təlim strategiyalarının düzgün qurulması alt standartda olur və formativ qiymətləndirmə də burada həyata keçirilir. Və müəllim strategiyasını düzgün qurmalıdır ki, nəticəsi düzgün alınsın. Yaxşı, bəs təlimdə inteqrativlik nədir? İnteqrativlik inteqrasiya deməkdir, əlaqələndirmək deməkdir. Yəni, belə deyək də, şagirdin təfəkküründə, beynində, dünyanın, yəni belə də deyilir, daha doğrusu belə bir formada da deyilir ki, təfəkkür dünyanın bütöv və bölünməz obrazını formalaşdırmaq üçün özünü inkişaf istiqamətində əlaqələndirmək deməkdir və 3 forması var. Hansılardır? Müəllimlər, demək, fən daxili, fənlər arası, fən üstü. Fən daxili nədir? Fən daxili 2 forması var. Gəlin baxaq. Mən heç bunu burada izah eləməyəcəm. Ümumi yazı üstündə izah eləyəcəm. Baxın. Fən daxili və fən daxili 2 forması var. Şaquli və bir də üfüqi. Bu şaqulidir. Şaquli. Bu üfüqidir. Aha. Şaquli və üfüqi. Şaquli o deməkdir ki, yuxarıdan aşağı 1, 2, 3, tutaq ki 4-cü sinif. Misal üçün ya 5, 6, 7 fərq yoxdur. Əgər mən dərsi 2-ci sinifi 1-ci sinifinə, nə bilim 4-cü sinifi 3-cü sinifinə əlaqələndirirəm, bu şaqulidir. Amma mən eyni fən daxilində, misal üçün,
birinci bölmədə keçmişəm, misal üçün deyirəm də, metalı, üçüncü bölmədə başqa bir dərsi keçmişəm, bununla əlaqələndirirəmsə, bu məndə oldu üfüqü. Yəni, əgər desək ki, müəyyən bir sinifdə fənnin müxtəlif məzmun xətləri. Məzmun xətti nə idi? 4 dənə mənim məzmun xəttim var idi. Mənim 5-ci sinifimdə emal texnologiyası var, misal üçün məişət mədəniyyəti var, misal üçün başqa-başqa belə deyək də, məzmun xətlərin hər biri qeyd olunub. Yəni, mən bölmədə onları əlaqələndirirəmsə, bir sinifin daxilində bölmə ilə əlaqələndirirəmsə, bu üfüq olacaq. Yox, şaquli deyirəmsə, məzmun standartların siniflər üzrə. Yəni, yuxardan aşağı, baxın, yuxardan aşağı, misal üçün 6, 7, 8. Misal üçün 8-ci sinifdə metalı keçirəm, gəlirəm 7-ci sinifdə əlaqələndirirəmsə, bu olacaq şaquli. Yox, əgər mən 2-ci bölmədə metalı keçmişəm, 8-ci sinifdə və gəlib onu 4-cü bölmə ilə əlaqələndirirəmsə, bu olacaq üfüqi. Yəni, belə yadınızda saxlayın. Bir növ plus kimi yadınızda saxlaya bilərsiniz. Bax, məsəl üçün, bu şaquli, bu da üfüqi. Üfüqi soldan sağa, şaquli yuxardan aşağı. Yuxardan aşağı siniflər üzrə, demək ki, soldan sağa isə bölmələr üzrə yadınızda saxlayın. Eyni sinif daxilində. Və siniflər arası var, üzr istəyirəm, fənlər arası var. Fənlər arası nədir? Fənlər arası müəllimlər. Yadınızda saxlayın ki, misal üçün, mən tutaq ki, texnologiya dərsini keçmişəm, vitaminləri keçmişəm, biologiyada da vitaminləri əlaqələndirirəmsə, kimyada polikarbonatlar, polivinilkloridlər haqqında danışam, gedib orada onu əlaqələndirirəmsə, misal üçün deyirəm də, texnologiyada keçdiyim halda kimyada əlaqələndirirəmsə və yaxud da kimyada texnologiyadan əlaqələndirirəmsə, bu fənlər arası. Yəni, öz fənninlə yox, bir başqa fənlən əlaqələndirirsinizsə, bu fənlər arası olur. Fən üstü inteqrasiya isə müəllimlər, yəni öyrənmənin həyatla əlaqələndirilməsi. Misal üçün, kimyada hər hansı bir reaksiyanı öyrənib, həyatdakı proseslə əlaqələndirirəmsə və yaxud da ki, texnologiyada mən keçirəm heyvanlar haqqında, onu həyatla əlaqələndirirəmsə, özümüzün toyuğumuz və digər heyvanlarımız varsa əlaqələndirirəmsə, bu fən üstü inteqrasiya adlandırılır. Və son olaraq, təlimin məzmununun davamlı inkişafını təmin edir, bəli. Baxın, yadınıza saxlayın ki, alt standart sinifdən sinifə dəyişir. Yəni, şagird hər il sinif irəlilədikcə məzmunu daha yaxşı inkişaf etdirir. Ona görə də alt standart sinifdən sinifə dəyişir. Amma yadınıza saxlayın ki, hər il dəyişir, hər ay dəyişmir. Yəni, alt standartda dəyişmə sözü geçsə, hər il dəyişir. Əsas standart əsasən dəyişməzdir. Yalnız şagirdlərdə bacarıq formalaşarsa, daha irəli gedərsə, bu zaman dəyişə bilər müəllimlər. Məzmun xətti isə eyni fən daxilində dəyişə bilməz. Demək, müəllimlər, tam formada sizə izah elədim. Burada heç bir məlumat qalmadı. Bir dənə diqqətli olmağınız nə lazımdır? Məzmun xətti deyəndə, məzmun xətti hər fən üzrə məzmun xətti dəyişir. Fən üzrə ümumi təlim nəticələrinin reallaşdırılmasında müəyyən olmuş məzmunun zəruri hissəsidir. Anadır, bir evin anasıdır, elə bir belə yadınıza saxlayın ki, əsasıdır. Leitmotivdir və dəyişməzdir. Yəni, eyni fən daxilində texnologiya, məzmun xətti 5-ci sinifdən 9-cu sinifə qədər hətta aşağı sinifdə eynidir. Və məzmun xətti bizim belə deyək də, fənimizi izah edir, nədən bəhs elədiyini. Sonra məzmun standartları şagirdin bilik bacarıq səviyyəsində qoyulmuş dövlət tərəfidir və summativ qiymətləndirmə keçirilir. Summativ qiymətləndirmədə şagirddə məzmun standartda tələb olunan o bilik bacarıq var, nəyə əldə eləyəcək, o reallaşmalıdır o suallarda, tapşırıqlarda. Sonra biz dedik ki, əgər bir rəqəm yazıramsa bu nədir? Məzmun xətti. İki rəqəm yazıramsa bu nədir? Əsas standart. 4, 2, 1 yazıramsa bu nədir? Bu da alt standart, yəni alt standart. Və jurnalda alt standart qeyd olunur. Sadəcə məzmun xətti, misal üçün 4-cü məzmun xəttim hansıdırsa 4. Misal üçün 2 ilə başda 2-ci məzmun xəttim. Bu şəkildə deməkdir. Və alt standart, üzr istəyirəm, alt standart əsas standartı açıqlayır. Əsas standart isə məzmun xəttini ümumi şəkildə ifadə edir. Elə bil 5 6-cı sinif 5-ci sinifi, 7-ci sinif 6-cı sinifi ifadə edir. Bu şəkildə müəllimlər, ümid varam ki, tam şəkildə başa düşdünüz, tam şəkildə izah etməyə çalışdım. Dərslərim çox olduğuna görə çalışdığım qədərlə izah etməyə çalışdım. Sizə 25 dəqiqə ərzində hər birinizə təşəkkür edirəm. Kanalıma abunə olmağı, bəyənməyi və rəy yazmağı unutmayın. Abunə olun ki, yeni videolarımız tez zamanda yüklənəcək.